Salam hörmətli izləyicilər, sizinlə mənəm Yaşar Şirvani. Ruhu şad olsun Məhəmməd Hadinin Dirilər ağlayır, ölülər gülür mövzusunda yazdığı bir şeirə münasibət bildirmişəm. Elə mənim də şeirimin adı belədir: Dirilər ağlayır, ölülər gülür. Min ilin ölüsü ağarır dişim. Onun da əzablı olub keçmişim. Dəyişmir bu xalqın bir yol gərdişi, yaylığı gözünə sıxı bağlayır. Bir zaman böyükdü, indi kiçilib, dönük taleyinə qəhər biçilib, göz yaşı tökməklə bir növ seçilib, naləsi ərşdədir, ürək dağlayır. Ya da könül vermək bir həvəsdir bu, doğmaya dəmadəm qurub qəsdi bu. Yad əllə yazılmış kitab, dərsdir bu. Xəyanət sillənir, fürsət çağlayır. Gülüş səsləri bax gəlir məzardan. Nə yaxşı qurtulduq biz bu azardan. Yaşar, nə gözləyək sən tək yazardan, ağrıdan, acıdan dastan bağlayır. Diqqətinizə görə minnətdaram.